Real Partiyası ilə bağlı qalma-qalı fikirlər səslənir ki, partiyada kollegial idarəetmə bundan sonra olmayacaq. Azər Qasımlı da buna etiraz olaraq getdiyini bildirir. Bu fikirlərə razılaşırsın. Kökündən razı deyiləm, çünki realın təməl fəlsəfəsi, yaranma fəlsəfəsi və kollektiv ağıl və kollektiv qərar vermə mexanizmləri üzərində qurulub və bu gün də belədir, sabah da belə olacaq. Sadəcə Azər bəy bəzi məsələləri çox şəxsi və emosional qəbul elədi, həddindən artıq tələskən və emosional qərarlar verdi, düşünürəm ki. Və ona bugünə qədər partiyada gördüyü işlərə görə bir daha təşəkkürümü bildirirəm və ümid eləyirəm ki, gələcəkdə bu şəxsi ambisiyaları, şəxsi hırsı soyuyandan sonra, şəxsi qəbul etdiyi məsələlərə yenidən baxacaq və bu yenidən baxandan sonra Real ailəsində yenidən onu görmək istəyərdik. Yəni bu kifayət qədər də Real üçün də, Azər Qasımlı üçün də kifayət qədər bir yaxşı perspektiv ola bilərdi. Amma qərarı özü verdi. Realdan heç kim onun getməsini istəmirdi. Hətta biz qalıb təşkilat komitəsində fəaliyyətini davam etdirməyi istəyirdik, amma öz qərarıdır. Qərarına da hörmətlə yanaşırıq, amma bu qərarın verilməsi onun təqdim etdiyi kimi oturuşmuş qurumların ləğv olunması kimi deyil. Yəni bu belə təqdimat doğru deyil. Çünki biz keçən il dəfələrlə müraciət etməyimizə baxmayaraq qurultay üçün yer verilmədi bizə. Ona görə də biz təhsis sənədlərimizi Ədliyyə Nazirliyinə verib qeydiyyatdan keçə bilmirik. Və məntiq də onu deyir ki, bizim növbəti qurultayımız bizim üçün növbədən kənar adlansa da, yəni Real camiyası, Real ailəsi üçün növbədən kənar adlansa da, dövlətin gözündə, hökumətin gözündə bu təhsis qurultayı olacaq. Çünki təhsis sənədlərini biz Ədliyyə Nazirliyinə təqdim edəcəyik və təhsis qurultayı olduğuna görə də köhnə qurumların qalması məntiqlə mümkün deyil. Hüquqi cəhətdən mümkün deyil. Ona görə də məclisin, nəzarət təftiş komissiyasının, hətta idarə heyətinin buraxılması və yeni təhsis qurultayına gedilməsi həm hüquqi cəhətdən, həm məntiqi cəhətdən, həm siyasi cəhətdən doğru qərardır ki, bu qərar nəticəsində də köhnə qurumlar, köhnə strukturlar ləğv olunur, yeni təhsis qurultayına gedilir. Amma bunu şəxsi qəbul elədi, çox təəssüf ki, Azər bəy və ona da öz işlərində uğurlar diləyirəm. Sosial şəbəkə istifadəçiləri belə fürsətdən deyirlər ki, Real Partiyası buna görə qurultaya gedir ki, parlament, növbəti parlament seçkilərində yer alsın və bununla bağlı hakimiyyətlə anlaşma içindədir. Bu fikirləri qəbul edirsiniz. Bunun da məntiqi yoxdur. Açıq Azərbaycanda proporsional seçki sistemi yoxdur ki, real partiya kimi qeydiyyatdan keçdikdən sonra partiya siyahılarını təqdim etsin və proporsional seçki sisteminin məntiqinə uyğun olaraq seçkilərə geçsin. Zatən biz hətta qeydiyyatdan keçsək belə, bizim bütün namizədlərimiz fərdi qaydada realın logosu, realın proqramı, realın dəyərləri ilə Amma fərdi qaydada namizəd olacaqlar. Yəni, burada partiyanın qeydiyyatı olub-olmamağının məhz seçki məsələsində heç bir əhəmiyyəti yoxdur. Amma biz çoxsaylı xarici səfərlərdə oluruq, çoxsaylı diplomatik nümayəndələrlə görüşürük və hər dəfə bu sual yaranırdı ki, siz niyə görə qeydiyyatla bağlı müraciət etmirsiniz? Və biz izah etməyə çalışırdıq ki, bizim keçirdiyimiz, onlayn keçirdiyimiz ilk qurultayımız qeydiyyat üçün sənədlərin verilməsinə kifayət etmir. Yəni, bunun qanun yol vermir buna. O zaman da bizə yenidən təhsis qurultayının gedilməsi həm də hakimiyyətin bir testidir. Əgər hakimiyyət doğrudan da siyasi açılım istəyirsə, doğrudan da siyasi mübarizənin sivil qaydalar çərçivəsində aparılmasına düşünürsə və buna yüklənibsə, buna hesablanıbsa addımları, bu zaman hakimiyyəti biz həm də bir test edəcəyik. Bu təhsis qurultayının sənədlərini Ədliyyə Nazirliyinə təqdim etməklə partiyaya qeydiyyata alıb-almamağı ilə bağlı bu hakimiyyətin atacağı addımları gözləyəcək. Mən düşünmürəm ki, qeydiyyata da alacaqlar həmən, amma qeydiyyata alınma şansı da var, çünki indiki situasiya tamam fərqlidir. Amma qeydiyyata almasalar belə, hüquqi sürəcimiz davam edəcək, Azərbaycan məhkəmələrinə müraciət edəcək, hətta Avropa məhkəməsinə qədər də gedəsi yolumuz var. O ki, qaldı deputatlıq məsələsinə, çox qəribədir ki, bu iradları və bu göydən düşən iddiaları səsləndirilənin bir çoxları vaxtı ilə hakimiyyətlə danışıb deputat mandatı almışlardır. Və onların dünya görüşündə və onların dünya fəlsəfəsində və onların siyasi, dar siyasi baxışlarında belə bir oturuşmuş bir anlayış var ki, hakimiyyətlə danışıb mandat almaq olar. Çünki özləri danışıb mandat alıblar. Realın isə belə bir qayəsi yoxdur. Real seçkilərdə qalib gəlmək istəyir. Realın namizədləri seçkilərdə qalib gələcəksə, biz bu qalibiyyəti rəsmiləşdirmək üçün əlimizdən gələni edəcəyik.
biləcək. Əgər doğrudan da düzgün və rəqabətli mühitdə uduzacaqsa hər hansı bir real namizədi, biz rəqibimizi təbrik etməyi də bacaracaq. Yəni, buna görə də bu iddiaların əsli astarı yoxdur və səsləndirən insanlar vaxtilə hakimiyyətlə bazarlıq edən insanlardır. Yəni, əlində çəkicdən başqa bir aləti olmayan insanlar dünyada ətrafda hər şeyi mismar kimi gördüyü kimi, bu insanların da hakimiyyətlə müxtəlif alışverişləri olub vaxtilə, indi hamını da o gözlə görürlər. Müsavat Partisi qərarında dərbi masa keçirilir və 50 şəxslərin işçək ilə Real Partiyası və bu dərbi masada işçək eləmək. Ümumiyyətlə, Real Partiyası gələcəkdə, yəni parlament seçkiləri qabağa, ümumiyyətlə, hər hansı bir müxalifət, digər müxalifət təşkilatlarına, hər hansı bir birlikdə, bir ittifaqdan əməkdaşlıq elə bilərdir. Əməkdaşlığa açığıq. Açığı qapımız açıqdır istənilən siyasi partiyalarla, amma predmetli əməkdaşlığa, yəni predmetli diskussiyaya, nəyisə müzakirə etməyə, hər hansısa bir seçkiyə bağlı, seçki sürəcinə bağlı sənədlərin müzakirə olunmasına, seçkilərdə iştirak, birgə iştirakın formullarının tapılmasına, seçkinin nəzarət mexanizmlərinin birgə qurulması istiqamətində və Real Partiyasının sədri İlqar Məmmədov o tədbirdən öncə görüşülmüşdü İlqar Məmmədov dəvət alanda və o da təkliflərlə çıxış eləmişdi ki, əgər bu formatlar seçkiyə hesablanmış və sənədlərin müzakirəsi kimi baş tutacaqsa, müxtəlif formatlarda iştirak etməyə, müxtəlif diskussiyalarda iştirak etməyə Real həmişə hazırdır. Amma yığışıb ancaq köhnə problemləri müzakirə edəcək isə, yığışıb ancaq belə pafoslu mitingdə deyiləcək şüarlar səsləndiriləcəksə bu görüşlərdə, bunun heç bir effekti olmayacaq. Amma Real yenə də funksional əməkdaş üçün qapıları açıqdır. İstənilən seçkilərdə iştirak etmək istəyən, nəticə göstərmək istəyən, istənilən siyasi təşkilatlarla dialoqa hazırdır. Məncə bu realın müxalifət, digər müxalifət partiyaları ilə əməkdaşlıqda qəti maraqlı görünmür. Siz də bu səbəbi nədir? Bunun çox sadə səbəbi var əslində. Çünki əgər bu 25 ildə indiki rejimə müxalif olan siyasi təşkilatlar az da olsa uğur hekayəsi yazsaydılar və onların təqdim etdiyi yol uğurlu olsaydı, Real heç yaranmazdı. Real niyə yarandı ki onda? Gedib elə həmin təşkilatlarda biz fəaliyyət göstərərdik. Real həm də ona görə yarandı ki, bu yolla bağlı və gediləsi yolla bağlı müxtəlif öz fikirləri, öz baxış bucağı var. Həm ölkədəki proseslərə, həm dünyadakı proseslərə, həm siyasətə yeni nəfəs, yeni baxış gətirmək istədi Real və buna nail oldu. Yəni, biz elə eyni sözləri deyəcəkdiksə, eyni təşkilatlarda gedib elə təmsil olunardıq da nəyə görə Real yaradırdıq və bu qədər əziyyət çəkirdik? Yəni, Realın öz dəsti xətti, öz düşüncə tərzi, öz dünya görüşü var. Ona görə də həmin partiyalarla müxtəlif məsələlərdə fikir ayrılığı mövcuddur və bu normaldır. Bunu pis qəbul etmək də doğru deyil. Çünki Azərbaycanda Real olmadan belə və Real yaranmadan belə indiyənə qədər ən azı bir 10-11 birlik modelləri olub, müxalifətin birlik modelləri olub, müxtəlif adlarla, müxtəlif formatlarla və heç biri normal uğura imza ata bilməyib. Deməli, bu birlik modelinin yaranmamasının səbəbkarı Real deyil. O birlik modelinin özünün kökündə duran təməl problemlərdir. Birlik həmişə hər hansı bir nəticəyə çatmaq üçün eyni cür düşünən insanların, eyni cür düşünən təşkilatların birliyi olanda effektiv olur. Şəxs ətrafında, müxtəlif şəxslər, müxtəlif fiqurlar ətrafında yaradılan birliklər həmişə fiyaskoya uğrayıb və bugün də fiyaskoya uğrayacaq. Ona görə də Realın müxalifət birləşməlidir fikrini hakimiyyət tərəfindən tez-tez ortalığa atıldığını düşünürük biz. Çünki müxalif partiyaların müxtəlif rəngli olması, müxtəlif fikirli olması Azərbaycan siyasətinin qazancıdır. Ona qalsa hələ ölkədə bir müxalifət partiyası olmalıdır, bir iqtidar partiyası olmalıdır. Hamı getməlidir, bütün bu indiki sistemə qəbul etməyənlər gedib elə bir partiyaya qoşulmalıdır. Belə olmursa, hər kəsin öz baxışları, öz dünya görüşü varsa, müxtəlif siyasi partiyaların olması da normaldır. Amma bir daha təkrar edirəm, funksional məsələlərdə, seçkiyə doğru, seçkiyə yönəlik məsələlərdə real məsləhətləşmələrə də, müxtəlif əməkdaşlıqlara da açıqdır. Qapımız istənilən siyasi partiyalar üçün açıqdır. Natibiyyət, parlament seçkiləri qabağı, parlament seçkilərində real iştirak eləmək niyyətindədir. Bəli. Bu partiyalar hər hansımız müxalifət partiyaları, eyni dairədə rəqib olmaq ehtimalı da var. Bu əməkdaşlıq əgər olmayacaqsa, bu problemləri necə yolunu qoymalı? Yəni, siz hakimiyyətlə mübarizə aparacaqsınız, müxalifətlə mübarizə aparacaqsınız?
Çox yaxşı sualdır və əslində mənim elə bir neçə dəfə təkrar elədiyim funksional əməkdaşlığın bir qolu da bununla bağlıdır. Əgər ölkədə fəaliyyət göstərən köklü siyasi partiyalar hamısı seçkiyə getsə, o məsələləri danışıqlar yolu ilə həll etmək mümkündür. Təbii ki, elə dairələr var ki, biz güzəştə gedəcəyik, elə dairələr var ki, onlar güzəştə gedə bilərlər və elə bir sxem, elə bir sistem yaradıla bilər ki, hər bir dairədə müxalif partiyaların bir əsas namizədi olsun və hakimiyyətlə həmin namizət mübarizə aparsın. Yəni, bizim bu təkliflərə açığıq. Amma hansısa siyasi partiya boykota gedəcəksə, hansısa siyasi partiya ümumiyyətlə seçkilərdə iştirakdan kənarda qalacaqsa, bu məsələnin özü özlüyündə avtomatik gündəmdən düşmüş olacaq. Bu günlərdə müsabat Almaniyada Almaniya polisi müsabat AKM-nin üzvlərini həbs edib, rəhbərliyinə bağlı. Yəni bu qanunsuz mühacirələri ilə məşğul olan dəstəyə bağlı. Realla bağlı belə bir təhlükə var mı? Realla bağlı bugünə qədər, yəni biz artıq 10 ildir ki, Real adı ilə fəaliyyətdəyik. Bunun böyük bir hissəsini hərəkət formatında fəaliyyətdə olmuşuq. Bir ildir biz partiyanı təsis etmişdik və yenidən təsis qurultayına gedirik. Bir dəfə də belə fakt olmayıb. Çünki biz elə yaranan gündən ilk qəbul elədiyimiz protokol, hamımızın tərəfindən imzalanan qərar bundan ibarət olub ki, Real üzvləri ilə bağlı, xaricə getmək, hər hansı bir mühacirətdə getməklə bağlı heç bir arayış, heç bir kağız, heç bir belə hətta sözlü belə dəstək verilməyəcək. Və bugünə qədər də belədir. Elə vaxt olub ki, Realın hərəkat dövründə, çox ağır dönəmində, Azərbaycanda repressiyaların ərşə çıxdığı dövrdə, həbslərin, təqiblərin çox ərşə çıxdığı dövrdə Realın idarə heyətinin iki üzvü, hətta idarə heyətinin iki üzvü xaricə getdi. Onların heç birinə Real heç bir sənədlə, heç bir belə hər hansı bir formada dəstək göstərmədi. Və onların öz şəxsi əlaqələri, onların öz şəxsi bacarıqları, onların öz şəxsi beynəlxalq aləmdə tanıtımı onların xarici köçməsində önəmli rol oynadı. Yəni, bugünə qədər biz belə problemlə qarşılaşmamışıq, heç vaxt da qarşılaşmayacaq. Dediyim də odur ki, hətta 2009-cu ildə Real yaranan gündən bu qərar qüvvədədir və bugünə qədər də Realın adı hallanan heç bir belə hadisə olmayıb və bundan sonra da ola bilməyəcək. Açığı müxalifət partiyalarından birinin və yaxud da ümumiyyətlə müxalifət partiyalarının belə məsələlərdə adının hallanması açığı kifayət qədər üzücüdür. Bu son kadr dəyişikliklərinə bağlı belə cəmiyyətdə ümidlər var ki, hakimiyyət müəyyən yumşalmalara gedəcək, islahatlar həyata keçirəcək. Və qaydalar həm siyasətdə, həm siyasi azadlıqlar haqqında, həm də iqtisadi azadlıqların qaydaları dəyişəcək. Biraz müsbətə doğru dəyişəcək. Və sizin də bu bağlı fikirləriniz var idi ki, biz də gözləyirik, yəni nikbin planlarınız var idi. Və sizin necə fikirləşəcək? Son qaydalar dəyişəndən ən azı 10-15 gün vaxt keçib. Nəcə gözləntiləriniz gözləntilərinizdə nə qədər farklısınız? Mənim əslində gözləntilərim və bununla bağlı, bu məsələlərlə bağlı çıxışlarım təzə deyil. 3 il bundan qabaqdan başlayıb və söhbət ondan gedir ki, indiki sistemlə Azərbaycanı idarə etmək mümkün deyil. Və nəhayət ki, Azərbaycan hakimiyyəti, o cümlədən Azərbaycan prezidenti özü bəzi köklü problemlərin olduğunu etiraf etməyə başladı. Və bu etirafın özü müxtəlif addımların atılması üçün əsas yarada bilər. Çünki 3 il, 4 il bundan qabaq, bizim söylədiklərimiz, eyni şeyləri söylədiklərimizə görə təhqirlərə, təqiblərə, hətta həbslərə məruz qalırdıq. Bugün prezident eyni şeyləri danışır. Korrupsiyadan, büdcə oğurluğundan, məmur özbaşlılığından danışır. Amma bu danışmaq azdır. Kadr dəyişikliyi də yetərli deyil. Kadr dəyişikliyi olmalıdırmı? Təbii ki, hakim komandanın özünün verdiyi qərardır. Kimi istəsə çıxarda da bilər prezident, yerinə kimi istəsə təyin də eləyə bilər. Amma kadr dəyişikliyi sistem dəyişiklikləri ilə, oyun qaydalarının dəyişməsi ilə, qanunların dəyişməsi ilə, qaydaların dəyişməsi ilə müşahidə olunmayacaqsa, heç bir effekt verməyəcək. Yəni, hansısa bir nazir pis oğlandır, onun yerinə yaxşı oğlan qoysaq, bu nazirliyi yaxşı işləyəcək yanaşması kökündən səhvdir. Çünki Azərbaycanda idarə etmənin fəlsəfəsi kökündən zaydır. İdarə etmənin fəlsəfəsi dəyişməlidir, yanaşması dəyişməlidir. İcra hakimiyyəti orqanlarının həyata baxışı, insanlara baxışı, vətəndaşlara baxışı dəyişməlidir. Yeni qanunlar qəbul olunmalıdır, rəqabət məcəlləsi qəbul olunmalıdır, gömrük və vergi məcəlləsi günümüzün reallığına uyğunlaşdırılmalıdır. Azərbaycan Ümumdünya Ticarət Təşkilatına üzv olmalıdır. Azərbaycan Avropa Birliyi ilə strateji tərəfdaşlıq haqqında müqavilə imzalamalıdır. Bax, bütün bunlar, yəni əməli addımlar, kadr dəyişiklikləri ilə paralel olaraq həyata keçirilsə, təbii ki, bunun Azərbaycan
Azərbaycanda effektini görəcək. Yox əgər bir şəxsin yerinə digər şəxsin qoyulması sırf köklü islahat kimi təqdim olunacaqsa, bunun əsl astarı yoxdur və bunun da ciddi bir effekt yaradacağını düşünmürəm. Amma bugün baş verən hadisələr ehtiyacdan doğur. Hakimiyyətin xoş niyyətindən, yox ehtiyacından doğur. Azərbaycanı artıq bu cür idarə etmək mümkün deyil. Bu günlərdə gələn dövlət büdcəsi Milli Məclisin birinci oxusundan keçdi. Ümumiyyətlə, gələn büdcə layihəsini yəqin tanışdırır. Bu büdcə hakimiyyətin bəyan etdiyi istiqamətlərə nə qədər cavab verir? Sosial məsələlərlə bağlı kifayət qədər xərclərin artırılması görünür. Bu da prezidentin fərmanları ilə əlaqədardır. Çünki minimum əmək haqqı qalxdı, minimum təqaüd qalxdı və buna uyğun olaraq da büdcədə sosial xərclərin artırılması ilə bağlı müəyyən addımlar atıldı. Amma mənim üçün ən maraqlı cəhətlərdən biri oydu ki, təmir tikinti xərclərinə, investisiya xərclərinə, dövlət investisiya xərcləri 23% azalıb. Bu az qala 4-də 1-i qədər azalıb bu ilə nisbətən, gələn il azalacaq. Bu nədən xəbər verir? Bu iki şeydən xəbər verir. Ya doğrudan da Azərbaycan büdcəsindən oğurlanan, təmir tikinti adı altında oğurlanan vəsaitlərə qarşı salınmağa düşünülür, ya da ki, büdcədə indiki şəraitdə sosial xərclər artırılırsa, hardansa kəsilməli idi. Kəsinti yeri bəs təmir tikinti xərclərindən oldu. Bunun təhlükəli tərəfi ondan ibarətdir ki, Azərbaycanda çox uzun illərdir ki, əsasən də son 16 ildə, indiki prezidentin hakimiyyəti dövründə çox primitiv bir iqtisadi model qurulub. Azərbaycan nefti satırdı, neft fonduna, pullar neft fonduna daxil olurdu, neft fondundan büdcəyə transfer olunurdu və büdcədən təmir tikinti xərcləri adı altında iqtisadi aktivlik yaranırdı. Və bugün Azərbaycanda baş verən iqtisadi aktivliyin kökündə büdcə xərcləmələri dururdu. İndi birdən-birə büdcə xərcləmələrinin 4-də 1-i azalırsa, yəni az qala 25%-ə yaxın azalırsa gələn il, onun yerini nə dolduracaq? İqtisadi aktivliyin onu əvəzləyəcək hansı formalar olacaq? Və bu suallar hələ açıq qalır. Onun yerini doldura biləcək məsələ iqtisadi azadlıqların genişləndirilməsi ola bilər. İqtisadi azadlıqların genişləndirilməsi isə qaydaların dəyişməsi, qanunların dəyişməsi və azad və ədalətli məhkəmə sistemi ilə mümkündür. Bunlar olmasa, bəs o 23% azalmış rəqəm təmir tikinti işlərində Azərbaycanın da gələn il ciddi problemlərin əsasını qoya bilər. İş yerlərinin azalmasına səbəb ola bilər, iqtisadi aktivliyin azalmasına səbəb ola bilər. Çünki təmir tikinti işləri bir multiplikativ effektə də malik idi. Ətrafında başqa sahələrin inkişafına, logistikadan tutun da tikinti materiallarının istehsalına qədər bütün sahələrin arxasıca aparırdı, inkişaf elətdirirdi. İndi orada azalma varsa, az qala 4-də 1-i qədər azalma varsa, 25%-ə yaxın azalma varsa, bu sahələrin vəziyyəti necə olacaq? Burada işsizlik yaranmayacaqmı? Bugün 20-ci ilin qəbul olunmuş büdcəsi bu suallara cavab vermir, bu suallar açıq qalır və düşünürəm ki, gələn il hətta bu büdcəyə dəyişikliklərin, növbəti dəyişikliklərin olunmasının şahidi olacağıq.